Bütün müğənnilərin məni tənqid etdiyi, mənfi fikirdə olduğu vaxtda Aygün Kazımova böyük risk etdi. Mənimlə duet oxudu. Peşəkarlığını göstərdi. Bunun xeyrini də gördü. Şükür edirəm ki, peşmançılıq olmadı. Aygün Kazımovadan sonra heç kimlə duet oxumadım. Kimisə aşağı səviyyədə bilmirəm. Elə Ərəfədəyəm ki, tamaşaçıları düşünürəm. Deyirəm elə müğənni seçərəm ki, tamaşaçılar qəbul etməz. Axşam AS xəbər verir ki, bu sözləri müğənni Üzeyir Mehdizadə, prodüser aparıcı Tarix Əliyevən layihəsi olan Tolik ilə səmimidə deyib. Sənətçi xalq artisti Aygün Kazımova ilə illər əvvəl oxuduğu Qoy bütün aləm bizdən danışsın duetindən söz açıb. Üzeyir onun ifasını tənqid edən sənət adamlarından bəhs edib. Mənim olduğum elə yerlər var ki, onlar heç vaxt orada olmayıb. Burada toyu nəzərdə tutmuram. Tək çıxışım toydan ibarət deyil. Burada tədbirləri, dəvətləri nəzərdə tuturam. Amma özümə yaraşdırmıram, deyim ki, mən olan yerdə siz olmamazsınız. Amma icazə vermərəm ki, kimsə məni aşağılasın. Səhnəyə gəldiyim gündən bu sahədə qəlbimə dəyənlər çox oldu. 90 faizi etdi. Onların sırasında müğənnilər, aparıcılar, jurnalistlər, operatorlar, rejissorlar daxildir. Bu şeylərdən o qədər travma almışam ki, məni efirə başqa adla aldadıb çağırırdılar. Gedirdim, məni vururdular. Verilişdən sonra aparıcıya deyirdim ki, niyə belə edirsiniz? Qayıdırdı ki, biz də pulumuzu belə qazanırıq.